Salam. Senin TV İnformasiya Agentliyinin internet kanalından xahiş edirəm, mənim bu videomu yayımlayasınız. Azərbaycan Respublikası İsmayıl şəhər icra hakimiyyətinin başçısı, çox hörmətli, dəyərli cənab Nahid Bağirov. Mən Şahməmmədov Rasim Eldar oğlu, 41 yaşım var. 2010-cu ildə avtomobil qəzası keçirmişəm. Belim sındı. Hal-hazırda nə gəzsə bilmirəm, nə otura bilmirəm. Yorğan döşəx xəstəsiyəm. Həyat yoldaşım 2015-ci ildən xərçən xəstəliyi ilə əziyyət çəkir. Hal-hazırda da müalicə olunur. Bir oğlum var, 12 yaşında. Bizim özümüzə məxsus nə evimiz, nə də ki torpaq sahəmiz yoxdur. Hal-hazırda kiçik qardaşımın evində müvəqqəti yaşayırıq. Sizdən artıq dərəcədə xahiş edirik. Bizə əlillər binasından Əlilə oyun, ev alını verilməsində köməkliyik edəsiniz. Artıq dərəcədə xahiş edirəm. Bizim evə çox ehtiyacımız var. Hörmətli icra başçımız, xahiş edirəm video görüntümlə məni qəbul edəsiniz. Əlaqə nömrəm 050 566 58 21.